Hətta xoşamış üçün. Əvvəllər dəstürtündən çəkildim belə. Fevral ayının biridir. Yatdığım pozisyonum dəyəm bax. Üstümdə bir yorgan, altımda bir yorgan, altımda bir ədiyal, üstümdə bir ədiyal. Aa, şey gedir, dəst gedir bax. Yorgan, ədiyal, ədiyal, yorgan. Güzel şeylər, nə var, nə yox. Belə uzun bir vlog olacaq. 2018-2017 YouTube tərzi olacaq. Saçım çox dağınıq, dallaq yoxdan bu dəqiqə durmuşam. Paltamla yatıram, bəlli çünki səhərlər duranda paltar giyinməyə çox vaxt ayırmaq istəmirəm. Vaxtınız dəyərlidir, bu qədər boş şeylərə vaxtınızı ayırmayın. Bir dənə fərqli olan işığı yandırdım videoya başlamamışdan qabaq. Nəsə, üzümü yerdim da bunu nəyini çəkirəm? Maraqlı yerlər çəkəcəm uşaqlar bu vlogda. Yəni, çox çəkəcəm, amma maraqlı yerlər istəyəcəksiniz. Ona görə məntiqlə də niyə çox çəkirəm mən bunu? Niyə telefonumu yaddaşımı dolduram? Öpürəm sizi. Getdi. Həyəcanlandım. Sizə demişəm ki, hər səhər duranda bir stəkan suyunuzu içsin. Bir də meyvə suyu varsa meyvə suyu da içəndər. Yaxşı idi, mən əlüzümü yumadım, içimdir gəldim. Yerimi yıqacam indi. Gördünüz də səhri. Bunlar xoşuma gəldi ya. İndi uzanaq. Sevirəm sizi, nə yaxşı varsa. Videoya like atın, kanala abunə olmalı unutmayın. Bəli uşaqlar, tikana gedirəm, yuxulu yuxulu. Yox, ay yuxulu deyirəm sizin üçün. Çox dar deyə tikana getdiyimiz ya. Crosslara fabrik, yox. Nəsə belə fobi var, ondan olanlar üçün bu yol biraz pis ola bilər. Dar da ona görə. Nə bizi bir atıqlar yolun ortasına. Necəsən? Yaxşı. Nə abunə olsunlar? Abunə olun. Sən baxırsan mənim videolarıma? Hə. Necədir videolarım? Yaxşı. Çox istəyəm məni. Hə. Mən nəsəni? Çörəyəmizi aldıq, kolamızı aldıq. Koladır bu, hə. Kol olub olma. Emil necəsən? Emil uşaqlar tam yarısı videomda var idi. Necəsən Emil? Sağ ol, sənə şükür olayım. Bəli uşaqlar, anlıq qaza gələrək video çəkmək qərarına gəldim. Bu videonu demirəm. Bəli, video çəkəcəm indi. Videonun arxa planı bax belədir. Bu boyda qutunun üstünə belə bir işıq qoyulur. Buradan yandırılır. Yox, yandırmağımı belə çəkməyim ya. Universitetlə bağlı video çəkirəm. Referensi görür. Ən nəsə gəlmədi. Kim yazıb? Universitetlə bağlı video çəkdiyimə görə referensi görürsünüz də burada, yəni ki, bu jaketi xatırlayırsınız də yəqin ki. Çox enerjiliyəm bu günlər uşaqlar, ona görə həm vlog çəkirəm, həm bu videonu çəkirəm, indi gedib bir dənə video danışacaq, plus uşaqlar bugün bizə gələcək, onlarla da video çəkməyi planlaşdırıram, plus buradan çıxıb gedib bir dənə video çəkəcəyik baxmana, plus, ay dədəm vay, nə qədər video çəkirik? Bu videonu çəkib gəlirəm, tripodu yerləşdirək. İndi çəkəcəyim video artıq yayında da gelib onu da izləyə bilərsiniz kanalda. Bir çoxuz məni tanıyır, amma tanımayanlar var əlbəttə ki. Bəli uşaqlar, videonu çəkdim, bitirdim. Bu videonu bilməm siz nə vaxt izləyirsiniz, amma fevral prime-dir. Bunu storyda mən demişdim, yenə deyirəm, bu arada storylərimi görmürsünüzsə Instagramdan təkib eləmirsiniz. Instagramdan təkib eləməyi unutmayın, öptüm sizi. Kombinə bax, qaqaş. Hər vlogda kombin olmalıdır, bəli, bir söz sənə. Zor deyə buna var, not famous. Yet, ola yıxıldım. Nədənsə hər vlogda ayaqqabı giymə kadr olur. Bizdə də olsun da qaqaş. Uşaqlar, bunda indi sizə baxmanı göstərməyə çalışacaq. Onu da axpasarla belə görürüz, babalı. Baba gəlir ki. Vursun, uçur baba. Gecikir ona, bayla bir buralarda gəlsin. Baxman acıda o kameralarımıza yakalandı. Ay, yuxarı çıxdı. İndi buradan çıxadan çıxdı. Sağ ol, güzəlsiniz. Sağ ol, güzəlsiniz. Yaxşı, sağ ol. Güzəlsiniz, sağ ol. Hara gəlir ki? Qutu videosu üçün o əsrlərdə çəkmək istədiyimiz qutu videosu üçün məkan baxacaq. Nəyi seçdin başqa qutu olsun? Birinci tişən oynaya. Qutu. Oy da, mənzərə deyəməz, deyə mənzərəni göstərək. A few moments later. Bu qutu videosunun bəxti açılmayacaq. Problem çıxıb, problemi mən də bilməm, izah elə problemi. Problem var ki, qardaşımın sayını qalıb evdə, o da Həcəslavdadır. Həcəslavada bir saat ərzində satmalıyıq. Ramanaya gedirik, Ramandan Həcəslava gedirik. Hə, sən... Qaçdıq. Qaç, dala. 500 min toplam takipçiniz var. Avtobusla gedirik. Zaman ilə 5-10 minlik maşınla gedirik. Biz avtobusun qiyməti bəlkə milyondur. Aya, heç mi onu fikirləşməmiş? Aysa. Tamın evini fikirləşmiş yapsa. Gittim de video kabağı çıkmıştı, orada gördüm. Aya, bu tiktik adamın evini getirdi, bak. Ramanını da göstereyim, Ramanı göstereyim. Baxmanın evinin yerini fişalayacağım sizə. Maşın gəlir. Maşın gəlir, signal verir. Bir. Gəlir, baxmanın evi buradır. Gəlin qapını döyün, açacaq. Oy, baxman, nə zor yerdə qalırsan? Var, var, var. Yıxılmışdı.
senetleri götürdü. Biz de buğa götürüp katacağız. Şeyde bu 5 artılık oldu, açacağım bunu ya. Ortalığı en eski 2018. 2017, 2024. Çok oyun takım diye. Ben nasıl getirim oyun mu? El Rasel'e şimdi oynayacağım. Mesela Ronaldo olan kavanda, Messi olan kavanda. Neyse neyse. 2-1. Ha yok, dostluk oynadı, goya goya olacak. Bak 5-3 böyle bir şey olacak. Buradan yazarlar hem burada. Karşıla yazar sana. Hayır burada da. Neye göre geldin oğlum? Yine burada da bir izleyicimiz. Aa, hoş buldum Ece. Sizler sizler var. Elli keser bekma sağlam. Çetim daha ne suya çet sıralar hem valla. Ne suya düş yazar sıralar ve Mehmet'e. Geçim bir de izlensin. Hayır düşmedim. Ne sattım dedim. Bak gel. Gel gel gel. Burası evime ha. Geldi uşağlarımız. Tut beni. Tutmanı yok et zaman tut. Sen indi elinden. 80 bin adam. Sen de uşağımı tutmuşsun. Ben de uşağımı tutmuşum. İndi ben bir sen ne söz soktun. Yani ki sen evde atasan ben rapte ben YouTube'da atayım. Sen evde atasan ben size YouTube'da atayım. Oooo. Bu da sana kısım. Sen atağın palası. Sürüşken ne sürüş ey? Sen sürüş. Sen sürüş yeti. Sen sürüş yeti. Sürüş yeti. Sen sürüş. Sürüş. Ali Behman. Atsan zor diyor ama zor basın. 2018 YouTube boy be. İnşallah açtım bu video 2018'e çekiliyor ama siz bunu 2021'de göreceksiniz. Böyle açtım biz 2018'de dostluyduk, sadece demirdi böyle planlar var. Belli belli planlar var, her şey bir oynaydı uşaklar. Hadi uşak olmak istedim ola. Niye oradan da sürüşümden ola sürüş. Keştim deşten gayda. Oyda. Dun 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 dun. Gel yiyeceğim. Tehlike nerede? Bıra. Zaten bir. 3 2 1. Ben iki kamerayı diye bir tane orada çekim ne olur. Serbest diye. Uşağı da ne diyorsun uşağı? Uşağı. İçin gelir yine gelir. Belli belli belli. Gel gel. Uzaktan gel. Yıkıldı. Ay ne? Ne zordu lan? Çok pis yoldu. Ne yoldu Allah? Avtobuzdan düşmüş yani şey. İlk defa bir piyada düşürüyor. Bu yol çözeyi. Avtobuzdan geldiğinde bu yolu söylüyor. Çünkü diye ben yer... söylüyorum çünkü ben hem şoklu aynen gelip gelirim. Sonra hiç kimi de gerek yok. Hayır Amerika. Neyse biz gideyim mekanlara bakaq, inşallah danışıb mekanlarla razılaşsaq. Necə yer olduqlarını size göstereceğim. A few moments later. Maşallah Bəxman hələ də getmək istəmir piyada, deyir gələk avtobusuna gələrik. Mən də buna başa salıram ki, gəzmək idmandır. Buna görə Bəxman biz sən neyin edirik, bax. Avtobusla gedirik. Avtobusla gel. Oğlum. Tutma lan. Yok. Avtobusla gel. Ya. Gel. Ay salam. Hayır uşaklar bu boyda yol geldiymiş yoksa mı? Dın dın hayır. Yol tarafı biraz oldu sen. Bravo. Yürürsen bu kadar evde. Yoldan gelene taktık uşaklar. Ne kadar da naparak. Ne kadar şey taktık Allah. İki sana bir şey. Rahman taktı. Aksiyon mu ne? İyiniz sala. İki tarafı da fiyat taktı su basan bir. Çileyim bura, top çileme. Çile. Her çileme başında ne gidiyor işte bana? 10 gelmiş. 1, 2. 20 veririm. Bugün de kısa günün çağrı uşaklar. Samet kan koyup oturmuş. Ne yiyeyim uşaklar, patlı bulur. Ben uşağıları sevdim. Ben de gelmişim şimdi eve. Yorgunum Allah. Daşma. O zaman istiyor, o kadar adam kalmadı. Yorulmuş ağam. Neyse, gitti yemek içmeye, gel. Aş. Akşama bozdum. Bir daha sinematik. Ha, bak bir tane kapak getir. Teşekkür. Ağzını bile. Güzel. Of. Her eve böyle bir erkek lazım görüşürler. Ha? Oo, bir anda. Ha ha. Ooo! Ama şuan akıyar doğramışam orada. Hani? Sen ala Bekman burada tiki, gel doğrayım sen. Tuzluk yar. Bakın. Bak. Ooo! biz yemeği yiyek. Bak, istemezsen varmış Allah. Ve aleyküm ben. TikTok videolarına tepki çekiliyor uşaklar. Opa. Aha. Artık videomu çekmişim bu arada. Bu da vlogumuz uşaklar. Bir ne sence birini çekin, ne sen? Bulmam bir yerde. Dur. Üçüncü video. Dördüncü videoda anlar akşam gelse olacak. Hele beşinci yani video onda danışıklar mı yani bir şey kutunun. Oyla bugün evet ha. Çok yaşayan işler yapmış uşaklar. Hele TikTok falan da çekeceğiz uşaklar.
Mən TikTok çəkirəm. Deyirsən ki, ilkin Inter Miami modarda bugün. İlkin Inter Miami modarda bugün. Bax ha videoya. İlkin Inter Miami modarda bugün. Dünya şampiyonu olub görəndə. Ən temiz təkliflə girir. Zorda axı. Qoyo qoy deyə uşaqlar. Almasın. 3-0 dur bura. Tələ Ronaldo yox. Messi də yox. Oyun gedir. Oyun Inter müəllimlə kimdir? Inter müəllimlə Ernəsin. Ernəsin oynayırlar. İlkin də baxır futbol sevdası. Uşaqlar 3-0. Bola baxın uşaqlar bir dənə. 13 dəqiqəyə sarı 3 gol. Bir-birindən farklı 3 gol. Oyda. Bu ne yazmış valla? 3-0 kakaş neçe de geldi gözle görüyorum. 12 dakika 3-0. Hayır 2-1 demişti. 3-0 yala. Desen 10-0 da dolasan. Pik. Desen zor. Kefim zor. Ronaldo'ya bak, Ronaldo'ya bak. Ronaldo'ya bak. Geçin tek. Bana ihtiyacı pek yok. Hadi gitti. Oy da kızı mı buradan? Rut sıxır belə vav. Dün nə yaxşı qonaq qarşılayıram ki qonağı yola salanda düz evinə zəng yola salam. Ata necəsən? Kendinizdə polis sima bizimiz bağlı. Mən də var, sən də var. I got, I got my best friend. Öpürəm, axırımıza öpürsən bugün. Mən bugün, mən gedirəm artık inşallah, sağ olun. Sabah xeyr. Vlogun ikinci günü. Yaxın gəlir, amma durmalıyam. Vedit olarak toplantılar. Akşam da çimə bilmədim ya, çox yorğun idim. İndi gedirəm, çıxmalıyam. Gəl, bu akşam çiməcəm. Bunlar bu qədər niyə ayın diye girəm, onu mən də bilməm. Baba, baba, baba. Oo, gördünüz. Bir şey çıxmalıyam, amma kofi içmək istəyirəm. Tez oldu, ha? Gelip bunu koyaq pəncərəyə. Bu tez soysun, tez içək gedək. Oy da çox zor görsən ha. Bəli uşaqlar, gecikisəm də vlog çəkməyə davam. Hər gün özümə gəlib buradan baxıram belə evdən çıxanda. Bugünkü kombinimdə belə deyə saat əvəz olunmaz. Zəncirim için. Bu da burada. Çox zordur uşaqlar. Özü soyuq havada COVID çox zor. Gəzməli deyil, ilk qaçmalıyıq. Haydi, bak gecikirəm deyə çinmədim. Axşam yorğun idim çinmədim. Həbbit. Adam gedimi istəmir. Yoxdur. 2 dəqiqə ilə qatar qaçıbdım, valla. Ya ayda qatardan kadrlar falan qoyacaq, bunu zor olacaq. Gedib. Gedirəm Nərmanovan. Hə, ikinci qədər. Nərmanov. Mənzərə necədir? Mənzərə? Baxmayam mənzərəyə. Zordur. Yox, mən nəsəsim. Sözəm. Şey, Allah verdi. O plaketimiz burada. Bir tane de dinlen o sözü. YouTube'lerde eşlisiniz. Yo, promoydu da. Bunlar YouTube'lerde eşlisiniz. Gençlik ara gider bu gençlik. 28. O ne indir orada? Anar, necəsən? Gəl danış, və danış. Çıxma video çəkdi. Bəli, sən böyle burada yansın edin. V4 kazandırır. Hamı seninle, bizim okeyinle. İki əbəsində. Ətraflı? Ətraflı məlumat və qeydiyyatdan keçmək üçün. Gözlə. Ətraflı məlumat və qeydiyyatdan keçmək üçün yorumdakı linkə daxil olun. Yorumdakı linkə daxil olun. İndi bir dənə bunların öz yazdığı. İndi bir dənə bunların öz yazdığı. Biz açsam, dəmin şey oldu. Ver mən açsam, çəkək. Ama hala video açmalıdır. Dur! Video açmalıdır diye bir şey yazılmıyor burada. Çalar vlogda akıcı Qatar kadro olacak. Gəlirik. Bəli, qat gedirik. Qaçarı çəkirik, niyə çəkirik? Amma da unutmayın. Tamam. Bura Bakıdır. Bura Bakıdır. Bura keşlədir, niqa. Oyda maşına bax. Biz ağzı ayrılır ya. Fən Allah. Azan oxunur uşaqlar. Biz də düz məscidin yanında yəni. Gedək. Mənə gözləyirlər. Lampa almışam. Heç nə belə.
Yolu tanımırlar kedirler. Homsu kameralarımıza yakalandı. Ne kadar kazanırsınız Onar Bey? Ne kadar kazanırsınız? Bizim iki alıp ödü gidelim. Oldu. Tanımırsa ara geç. Bu kim tanımadın? Başı kanım. Gazı 5 bastım. Gizler o. Oğlum size yiyin inşallah. Töre yemeğimiz elimizde katırık ki mantarı tattırak. Vlog'ın 3. çölünden her birisi salamlayıram. Oku. Ne deyirlər? Oku mu ben ne? Ne sakı da? Bilmirəm ben de. Bəli, hardayıq? Sədərək də. Sədərək. Sədərək. Sədərək, mədərək. Sədərək. Bir də zarafı tarifi, sədərək. Sənin havaq ərəbərək. Bayaq elədiyin zarafı deyən elə də. Mən sizdən bir şey gizlətmişəm. Nə gizlətmişsən? Mən burada obyektim var. Hani? Bir dadaşa mən yığıram, soruşuram ki, şeydir. Neydi? 1.20'nin 1.20 olan ne kadar eləyəcək de, yani görmək istəyən çıxacaq, ondan bir tane istəyən lazımdır. Sədərəyə ələ keçirmək falan. Bax, sədərəyə gəldinsə. Bax, mən kimi tərtəmiz, eşlə. Yemsən? Mən də eləyəm, mən onu yiyəcəm. Ye, ve məhsul sən ye. Yaxşı, mən yerim hoşam, mən kuşlamıram. Ortam kutu qoyurlar yoksa? Hayvay olacaq hamımızdan. Led alır, bəli uşaqlar, led, led. İşıq alırıq. Oyda, bilənsiz deyə gəlir uşaqlar. Gəlin sizə göstərəm burada nə var. Çox zordur. Müyüzdək yazı uşaq. İşdir bura falan kumar. İşdir ya. Anar. Atabala kleyi. Atabala niye yoktu atabala? Kleyi ne yiyorum? Mən izah ediyorum atabala niye yoktu. Ama ben ne bileyim bura. Atabala niye yoktu anar? Hoş geldin nasıl olsun ayrılıklar. Oyun iş hadi. Bu şey olabilir. Labirinte giriyor şu anda. Bakın korku evi diyeyim bura telefon. Böyle buradan çekeyim. Bence. Para gelmişiz. Sədərəkdən çıkmışıq. Ne kadar şey almışıq göstərək. Baxın ışıqlarımız, lentilerimiz orada da ne kadar şey, burada da ne kadar şey, orada da ne kadar şey. İki defa söyledim, eğer tıp var. Özde bu beləsindən aldık, bir tane tamahatı, tamahatı var. Ha beləsi göstərdiyimizdə almadık, bundan aldı. Mesela Sədərəkdən ne kadar uzağa gelmişiz, kese kese. Yok, uşaqla. Uşaqlar getdilər maşına biz alat edinə. Zibil qaba aldıq indi. Burada bilməm nəyə baxır. Uşaqlar bəli biz nə axtarırdıq? Zibil qaba aldıq. Nasıl zibil qaba aldıq? Dart aldıq uşaqlar xəbər yoxdur aparacaq. Uydu bir dən qoya qoy düşəcək orada. Çox görməyiblər axı. Qırğın çıxdı. Maşını atmağa çalışacaq. Maşını atsaq belə bayılır. Qırğın da tutaq oyla bura nə zordur, nə zordur. Like atmış. Mən niyə deməmişəm? Başım qarışığı yana gəlir uşaqlar. Mən bu aralar çox beynimdə suallar tullanır. Bəxman orada uşaqlar yerdiyiz. Uzaqdan gördüm. Daha cəsarəm. Bir, iki, uy. Geçer. Döndürelim. Biznes kanka. Bayağı maliç. Kabakta tutum de. Çınış hatırlar. Malahtan yersiz çoğuk ya. Simeşi fo. Oturam. Geçer. Ulan kaldım çölde. Şey yalan. Bir an yetim olsun. Maşından son çıkan kadına çekil. Haydi oyna. Çok sordu. Sen gel. Yolda çalmadı burada çıktı. Başım bıçağı, bıçağı, şuşa, bıçağı, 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 yoktu. Burada şuma almış uşaqlar, stüdyamızdan ses çıkıyor. Maşın dümə vuracaq.
Qala mən deyimiz ki, səsi gəlmir. Yəni bunu almışıq ki, çələ deyə çələ. Studiyada səs çıxmasın deyə. Ha, əslində içində bəxman var, bağlanmış. Heç nə gedək. Gedək. Və uşaqlar vloqumuzun. İşığı yandı, 5 də görmürük. Ooo, parıldayan oğlanlara bak. Bəli, burada da 2 dənə parıldayan oğlan. Ooo, uşaqlar, necə idi? Uşaqlar oyun gedir burada alacaqda. Allah verdi burada saqqalsızdı, vlogda saqqaldı. Burada bir dənə parıldayan oğlan. Malik yatıb onu çəkməyən. Burada 100 min. Abunə uşaqlar, ilkin də olsun, ondan. Bəli, abunə olun, biz də alaq, halım yoxdur. Və, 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 video sandığı. Yəni, nə, video sandığı. Bağa qaldıram. Get. Ooo. Əlbi tutmadan yedir, onu. Bəxman, gəl. Bəxman, gəl. Onu mən deyil. Sağ olun, sağ olun, sağ olun. Sağ ol. Sağ ol. Vlogun əvvəlindən çinmək arzum var idi, axırçı gerçəkləşdi. Bütün vlog çinməyim üçün idi.